9 yaşında uşağı atası qızılca deyə səhvləri olduğu üçün qəbulumuza gətirdi. Lakin baxdıqda dilindəki ərp və kənarlarında moruğu rəngin olması bədənindəki səpkilərin qızılca tipdə deyil, skarlatinaya bənzədiyi ortaya çıxaraq diaqnozu məhz skarlatina qoyduq. Skarlatinada səpkilər təbii ki, bükşlərdə olur və kəpənək şəklində burun ətrafında müşahidə olunur. Ən əsas əlaməti isə bir müddət sonra çəliyə bənzər moruğu dilin olmasından idi. Lakin eyni uşaq qabıqlanma baş verdikdən sonra yenidən səpkilərlə qəbula müraciət etdi və məlum oldu ki, etaplı şəkildə səpkisi olub və xəstə skarlatinadan dərhal sonra qızılca diaqnozu baş verib. Burada da gördüyünüz kimi səpkilər tamam fərqlidir. Gözlərdə konyuktivit yaranıb. Burada moruğu dildən əsər əlaməti yoxdur. Yanağın içərisində koplik ləkələri müşahidə olunur.